Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazaq. Moskva Bakını Laçın yolunu açmağa və azad hərəkəti bərpa etməyə çağırır. Konkretas xəbər verir ki, bu barədə Rusiyanın Xarici İşlər Nazirliyinin sözçüsü Mariya Zaxarova deyib. Moskva atəşkəs rejiminin pozulması hallarının artması və Laçın dəhlizinin blokadaya alınmasından son dərəcə narahatdır. Bu, üç tərəfli razılaşmalara ziddir. Rusiya sülh məramları vəziyyətə, yerdəki proseslərə uyğun olaraq və üç tərəfli bəyanatlar çərçivəsində cavab verəcəklər, deyə o, Bakı ilə ultimatum dilində danışıb. Azərbaycan ordusu hər an istənilən təhdidin qarşısını almağa qadirdir. Zakir Həsanov. Azərbaycan ordusu istənilən təxribatların qarşısını almağa qadirdir. Konkretas xəbər verir ki, bu barədə Müdafiə Naziri General-Polkovnik Zakir Həsanov, Qırğızistan Respublikasının Müdafiə Naziri General-Leytinant Baktibek Bekbalatovun rəhbərlik etdiyi nümayəndə heyəti ilə görüşündə bildirib. General-Polkovnik bildirib ki, ordumuzun uğurlu əməliyyatlarından düzgün nəticə çıxarmayan Ermənistan, üç tərəfli bəyanatın müddəalarına zidd olaraq silahlı qüvvələrinin qalıqlarını hələ də ərazilərimizdə saxlamaqla regionda sülhün və təhlükəsizliyin təmin olunmasına ciddi maneə yaradır. Azərbaycan ordusu hər an istənilən təhdidin qarşısını almağa qadirdir. Ölkəmizə səfərindən məmnun olduğunu bildirən Qırğızistanın Müdafiə Naziri isə öz növbəsində səmimi qəbula görə minnətdarlığını bildirib. Ermənistanın baş naziri Nikol Paşinyan tərəfindən hökumətin 6 iyul tarixli iclasında Azərbaycan əleyhinə beynəlxalq ictimaiyyət arasında yanlış təsərrüat yaratmaq məqsədi daşıyan fikirləri tamamilə əsassızdır. Axaras xəbər verir ki, bu barədə Azərbaycan Xarici İşlər Nazirliyinin yaydığı məlumatda deyilir. Bildirilir ki, Ermənistan tərəfinin beynəlxalq hüququn norma və prinsiplərinə və üçtərəfli bəyanat çərçivəsində öhdəliklərinə uyğun olaraq erməni qüvvələrini Azərbaycan ərazilərindən çıxarmaq əvəzinə ərazimizdə mövcud olan silahlı qüvvələrin Ermənistana məxsus olmadığına dair işğal dövründə səsləndirilən iddiaların təkrarlanması bu ölkənin yanlış siyasətdən əl çəkmədiyini göstərir. Ermənistan Respublikasının Müdafiə Nazirliyinin komandanlığı altında fəaliyyət göstərən və Ermənistan məhkəmələri tərəfindən məhkum olunan silahlı qüvvələrin Ermənistana məxsus olmadığını iddia etmək heç bir məntiqə sığmır. Azərbaycanın ərazilərini işğal altında saxlamaqla və qonşu ölkələrə qarşı ərazi iddiaları irəli sürməklə özünü blokadada saxlayan Ermənistanın Azərbaycanın kommunikasiyalarının açılmasında maraqlı olmadığını iddia etməsi və üçtərəfli bəyanata zidd olaraq Ermənistanın Naxçıvana maneəsiz keçidi təmin etməkdən imtina etməsi Ermənistanın öhdəliklərini heçə saydığını nümayiş etdirir. Azərbaycana qarşı mina təhdidini təqzib edən baş nazirə xatırlatmaq istərdik ki, məhz Ermənistan tərəfindən basdırılmış minalar 2020-ci il 44 günlük müharibəsindən sonra 300 nəfərdən çox Azərbaycanlının mina qurbanına çevrilməsinə səbəb olub. Bununla yanaşı Ermənistan tərəfindən uzun müddət mövcudluğu təqzib edilən və beynəlxalq təzyiqlərdən sonra təqdim edilən xəritələrin əksəriyyətinin faydasız olduğu və insanların həlak olduğu partlayışların 55%-dən əksəriyyəti xəritələr təqdim edilməyən ərazilərdə baş verdiyi məlumdur. Ermənistan tərəfi həqiqətən də sülhdə maraqlıdırsa, Azərbaycanın ərazi bütövlüyü və suverenliyinə yalnız sözdə deyil, əməldə də riayət etməli, bölgədə sülh və təhlükəsizliyə təhdid olan erməni silahlı qüvvələrini Azərbaycanın ərazisindən dərhal çıxarmalıdır. Rusiya regionda vəziyyətin sabitləşməsi üçün Azərbaycan və Ermənistan tərəfi ilə təmasları dəstəkləyir. Bunu Rusiyanın Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Mariya Zaxarova dünən keçirdiyi brifinqdə deyib. Bu təmaslar həm siyasi səviyyədə, həm də sülhməramlı kontingent səviyyəsində gedir. Əlbəttə ki, çox şey tərəflərin özündən, onların siyasi iradəsindən, bir-birinə güzəştlərə getməyə hazır olmasından asılıdır. Biz öz tərəfimizdən bütün lazımi səyləri göstəririk, deyə Rusiyanın Xarici İşlər Nazirinin sözçüsü bildirib. Erməni jurnalistin Qarabağdakı silahlı erməni quldur dəstələrinin başçısı Arayik Artunyanı Artsaxın prezidenti kimi təqdim edərək, bir neçə gün əvvəl onun adından yayılmış bəyanatda Laçın dəhlizi marşrutunun vaxtından əvvəl dəyişdirilməsinin Rusiyanın təklifi ilə baş verdiyi, Rusiyanın bu baş verməyəcəyi təqdirdə Azərbaycanın hərbi əməliyyatlara başlayacağı ilə bağlı çağırış etməsi, bununla da üçtərəfli bəyanatın güya pozulmasını vurgulamasına cavabı ilə Zaxarova ermənilərin növbəti dəfə pis vəziyyətə salıb.
Zaxarova, mən bu bəyanatla tanış deyiləm. Sizin dediyiniz vəzifələrlə də tanış deyiləm. Ona görə də bunları şərh etməyəcəm deyə bildirib. Bununla da silahlı erməni quldur dəstlərinin başçısı Arayik Artunyanı və onun qondarma prezident vəzifəsini tanımadığını bəyan edib. Arayik İravana çağırılır. Hansı yolla gedəcək? Ermənistanın İstintak Komitəsi 44 günlük müharibə ilə bağlı separatçı Arayik Artunyanı da dindirməyə qərar verib. Global İnfos xəbər verir ki, bu barədə Joğovurt qəzeti yazıb. Belə ki, İstintak Komitəsinin rəhbəri Nikol Paşinyandan sonra bir sıra vəzifə sahiblərini dindirməyi planlaşdırır. İlk növbədə isə Arayik Artunyanın dindirilməsi gündəmdədir. İstintak Komitəsini narahat edən tək məqam isə onun Qarabağı necə tərk edəcəkdir. Xəbər verdiyimiz kimi, Rusiya Azərbaycandan Laçın yolunu açmağı və azad hərəkəti bərpa etməyi tələb edib. Rusiya Xarici İşlər Nazirinin sözçüsü Maria Zaxarova bildirib ki, Laçın yolunun bağlanması üçtərəfli razılaşmalara ziddir. Rusiya tərəfi həmçinin atəşkəsin tez-tez pozulduğunu xatırladaraq, sülh məramlarının vəziyyətə yerdəki proseslərə uyğun şəkildə reaksiya verəcəyini bildirib. Rusiyanın bu cür ultimatum tonunda bəyanat verməsinin səbəbi nədir? Məsələ ilə bağlı Bakpost aza açıqlama verən Azərbaycan Xalq Partiyasının sədri, sabiq baş nazir Pənah Hüseyin bildirib ki, beynəlxalq hüquqa və Azərbaycan qanunlarına zidd hansısa tədbirlər görüləcəksə, buna adekvat cavablar veriləcək. Pənah Hüseyin qeyd edib ki, Laçın yolundakı nəzarət buraxılış məntəqəsində hərbiçilərimizin nəzarəti ilə gediş-gəliş mümkündür. Laçın yolundakı məntəqə qaydalara müvafiqdir. Hər hansı bir dövlətin, o cümlədən Rusiyanın 2020-ci il bəyannaməsinə istinad edərək, güya hansısa bir tədbir görüləcəyi barədə iddiasının əsası yoxdur. Rusiya müharibədə qalib gəlsə, şok iddia. Ukrayna müharibəni udursa, Rusiya yeni təcavüzə başlayacaq və bundan sonra Amerika əsgərləri ilə döyüşməli olacaqlar. Telegraf.com xəbər verir ki, bunu ABŞ-ın keçmiş vitse-prezidenti, Respublikaçılar Partiyasının prezidentliyə mümkün namizəd Michael Pence deyib. Sizə deməliyəm ki, hazırda Ukraynada baş verənlər sadəcə müharibə deyil, daha pisdir. Açığını deyim ki, Rusiyanın bu işğalının qarşısını almaq üçün Ukrayna ordusuna dəstək milli maraqlarımıza uyğundur. Sabiq rəsmi bildirib, Pence Reagan doktrinanın tərəfdarı olduğunu söyləyib. Əgər siz öz torpağınızda ABŞ-ın düşmənləri ilə vuruşmağa hazırsınızsa, biz sizə orada onlarla döyüşmək üçün vasitələr verəcək ki, onlarla döyüşmək məcburiyyətində qalmayaq. Sabiq vitse-prezident əlavə edib. Şübhə etmirəm ki, Vladimir Putin Ukraynanı ələ keçirsə, Rusiya hərbiçilərinin sərhədi keçməsi çox çəkməyəcək. Nəticədə biz onlarla döyüşmək üçün əsgərlərimizi göndərməli olacaq.